Minaların ətraf mühitə təsirinin azaldılması, təhlükəsiz və yaşıl gələcək üçün resursların səfərbər olunması mövzusuna həsr olunmuş 3-cü Beynəlxalq Mina Təmizləmə Konfransının 2-ci günü başlayıb. Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Elçin Əmirbəyov Ermənistanın minalarla bağlı verdiyi məlumatların yararsızlığını xatırladıb. Konfransın əsas məqsədi də elə dünya ictimaiyyətinin diqqətini Azərbaycandakı mina probleminə yönəltməkdir. Nəzərə alsaq ki, bu il biz COP29-a ev sahibliyi eləyirik. Biz istədik ki, bu konfransın mövzusu daha çox deməli bu təbiətin qorunması və ekoloji aspektlərə yönəldək. Və gördüyünüz kimi burada 300-dən çox beynəlxalq ekspert, o cümlədən 75 ölkəni təmsil edən nümayəndələr yığışıb və mənə gəlir ki, bu məsələnin tanıdılması baxımından və Azərbaycana deməli beynəlxalq ictimaiyyət tərəfindən diqqətin və yardımın verilməsi baxımından vacib bir tədbir olmuşdur. O, bir çox ölkələrin artıq mina təmizləmə ilə bağlı Azərbaycana dəstək ifadə etdiklərini xatırladıb. Səudiyyə Ərəbistan da həmin ölkələrdən biridir. Elçin Əmirbəyov Azərbaycanın mina problemi ilə bağlı öz məsuliyyətini dərk edərək, mina təmizləmə işlərinin maliyyələşdirilməsinin 95%-ni öz dövlət büdcəsi hesabına etdiyini xatırladıb. Bu, onu göstərir ki, biz heç də digər ölkələrdən yardımı gözləmirik, biz öz işimizi görürük. Eyni zamanda o, deməli, çox vacib bir məqamdır ki, beynəlxalq ictimaiyyət bu əsas problemlərdən biri olan o mina probleminin deməli, aradan qaldırılmasında öz lazımi diqqəti yetirsin. Konfransda iştirak edən Azərbaycanın Mina Təmizləmə Agentliyinin İdarə Heyətinin sədri Vüqar Süleymanov Qazaxın işğaldan azad olunmuş 4 kəndindəki mina təmizləmə prosesindən danışıb. O, Qazaxın işğaldan azad olunmuş kəndlərində Anamanın bir qrupu, 2 mina təmizləyən maşını və Dövlət Sərhəd Xidmətinin mina təmizləyənləri işlərə cəlb olunduğunu bildirib. Beynəlxalq Qızıl Xaç Komitəsinin Mühafizə və Əsas Xidmətlər Departamentinin silahlarla çirklənmə bölməsinin rəhbəri də bildirib ki, işğal altında olan Azərbaycan ərazilərinin minalarla çirkləndirilməsi problemi məcburi köçkünlərin evlərinə qayıtmasına mane olur. Mən ötən gün Azərbaycanın işğaldan azad olunan ərazilərinə səfər etmişdim. Qeyd etmək istəyirəm ki, istər Azərbaycan hökumətinin, istərsə də BMT-nin inkişaf proqramının işğaldan azad edilən ərazilərdə həyata keçirdiyi işlərdən təsirləndim. Biz bugün Bakıda, Azərbaycanda minalarla bağlı problemin həlli yollarını müzakirə etmək üçün toplaşmışıq. Vaxtilə işğal altında olan ərazilərin mina və digər təhlükəli xarakterli partlayıcılarla çirkləndirilməsi problemi həm inkişafa, həm də məcburi köçkünlərin vaxtında öz evlərinə qayıtmasına mane olur. Bu barədə bugünkü tədbirdə də kifayət qədər fikirlər səsləndirilib. Qeyd edək ki, konfransın birinci günü Zəngilanda baş tutmuşdu. Aygün Carçıyeva, Vüsal Bayramov, APTV.